Hamza salam uşaqlar, bugün ilk dəfə midye yiyəcəyik. Yanında heçim yoxdur təəssüf ki. Eskidən burada çox kişi olurdu. Amma indi təkəm. Kamera arxasında da bir nəfər var. Mən də buradayım uşaqlar, heç yerə getməmişim, narahat olmayın. Tanımıram, kimdir yoldan tapmışam. Bəli uşaqlar, dedilər ki bir dənə V4 deyə bir dənə mal ekip var, qatılıram, mən də gəlmişəm bura qatılmağa. Atlamaq lazımdır. Hamınıza uşaqlar, ilkin Facebook kanalına abunə olmağı unutmayın. Uşaqlar, yəni bütün yemək videolarının altında nə qədər yazırdı ki, midyeyim, bir ildir. Ən çox like alan yorumda həmişə midye olur deyə. Yey də biz də dedik ki, siz istəyirsiniz, biz də çəkirik, niyə çəkməyək? Bu serinin yemək videolarının ardının gəlməyi üçünsə videoya 2000 like atmağınız kifayətdir. Yəni ki, like atmaq, kanala abunə olmaq. Unutmayın, Instagramlarınızı da takip edə bilərsiniz. Girək içəri. Və bu arada bugün kokoriz videosunda olduğu kimi İzmir kokoriz bayağı budur Kərimdəyik. Darıxmışım. Belə yemək videoları üçün darıxmışam. Buyurun bəli, siz burada oturun. Uşaqlar, yəqin ki bu yeri xatırladınız. Keçən səfərdə gələndə, kafeyiz videosu çəkəndə biz bura gəlmişdik. Orada genəldə Neymar olurdu işte. Oralarda Neymar olurdu işte. Hayalini kurdu Mbappe. Yox, Neymar yox. Eskidən buralarda Neymar olurdu. Heç nə uşaqlar, burada menyu var. Menyuda QR kod var. QR kodda da menyu var. Midyemizi deyək. 2 dənə midye deyəcəyik. Uşaqlar, ilk dəfə dadına baxırıq. Biz birdən bəyənməli. Yəni qusub eləyərik, ona görə çox deməyək. 2 dənə midye zaman olsa kimə deyək? Durum gəldiyim gəlin. Abi midyenin qiyməti nə qədər idi? Dənəsi 1 manat qardaş. 2 dənə bizə zəhmət olsa verərsən də. Oldu, çox sağ ol. Neyini? Hə, istəyirsən al. Qapağını açmalıyam bura. Hayır. Qəşəngdir. Anam zəng eləyir. İnşallah daha Ronaldo. Ronaldo? Cristiano Ronaldo şəkli burada yeyir. Heç uşaqlar, gözləyək, midyemiz hazır olsun. Spirtləndi, oturmuşuq, midyemizi gözləyirik. Like atın. Bəli uşaqlar, midyemiz gəlib artıq. Buradadır limonlarımızla bir yerdə. Hasil edir ki, ayağımda qaloş, ayağımı çək. Montajda qaloş qoyarsan. Əlimdə limon, dişlərin qızıl. Neyse, pastel belə şeylər deyib sağ olsun. Uşaqlar, mən həqiqətən ilk dəfə yiyirəm. Baxmam, bir dəfə yiyib, başqa yerdə yiyib də, çöldə yiyib. Baxmam, deyir ki, dadı heç o deyil, falan pisdir, falan belə deyil. Mən də yiyib, test edib sizə açıq-açıq deyəcəm. Özüm, mən ilk dəfə limon yedim, çəksən partlarım. Uşaqlar, ilk dəfə limon yiyirəm. Yaxşı, aklıma girmək, sən də yiyin. Çox peçat limondur uşaqlar. Bu limondan bu midyeyə gedər. Demək, içində nə var bu arada? Düyüdür, ədviyyatlardır. Bir də midyenin öz ətidir. Ədviyyat nədir? Ədviyyat... Yiyirəm. Açıram ya, ağzını açıram. Murad, ax belə çeynək. Açıram. Baxmam nə deyir, sulu-sulu, belə pisliyəydi. Çox qəşən görsənir. İyinə bax, uşaqlar. Abi, burad normaldır. Sənə deyirsən, loxluyum bu qədər. Bax, limonat da bilmirəm. Yirəm, bir, iki, mütləq o qədər yirəndirir, yirəndirəm, hə. Bilirəm, hiç çox tatlı bir şey olacaq. Ya, sən necə bir şeydir? Bu boydadır. Bu boyda bir şeydir midyənin özü, gördünüz də. Məsələn, elə bir şey, normal bir şey olsa, götürüb atırsan, udursan, qutarır da, düzdür. Buna mı götürsən, çeynirsən, adama həqiqət ləzzət edir, ala. Yetinməmiş sənə maraqlıdır. Məsələn, düyü gördüyündə, o düyünü təmizlə, bax onun içində nə var. Onu da bir dənə yoxlayaq. Belə çətin görsən asmaq, amma uşaqlar, çox rahat açılır, ala. Düyü üstə olmalıdır məncə. Hər gün sən bunu yiyərsən, yoxsa necə? Burad, hər gün deyəndə atışdırmalıq kimi, hə, hər gün yiyərəm atışdırmalıq. Hər yeməyin yanında belə olur zarafatsız midye. Götürsən atırsan, zarafatsız. Belə bilsən necə, süfrədə şey olur, pomidor xiyar olur, elənci midye olsun süfrədə, məsələn, bayılə belə qalıb da. Hamı götürsən, atsın məsələn, nəmin boğuz başla, zadla, atsın ağzına, neysin, bayılə bir şey daxtıdır zarafatsız. Qısaca yiyəsən, bildim. Prosta, yəni bununla doymarsız da, məsəl üçün, tək bunu yiyirsən, çörəklə gedməsin. Və midye özü budur uşaqlar. Yani yüreğe oxşuyur da kısaca. Yüreğe oxşuyur kısaca. Uşaqlar, kəndçiliyimi qoydum ortaya. Əlimlə sıxdım belə. Bir dəfə də yiyək. Limon suyu içəri gedmir. Ona görə limon üstündən də yiyəsəz yaxşı olar. İndi Bəxman Ajdarov dadına baxsın. Bu arada siz like atın videoya. Mən Bəxmana çevirənə qədər kamerama bax. Like atın, like atın, like atın.
Like atın, like atın. E atdınız da herhalde. Uşaqlar, kısa cesi yemək istəmirəm. Ay Allah, bu nədir? İlki, uşaqlar, açıqcası çıxışım gəlmir midyədən. Amma ki, ilki, mən niyə belə videoları çağırırsan, qardaşım? Normal video çağırdı, qorban olum. Uy, b***. Sağla, Allah verdi, buraya gətir, hamısın ya. Sağla, necədir, zarafasız deyirəm, ciddiyəm. Yaxşıca baş bir yerlədi. İnanmadım, onun nəyisi. Götürürsən belə bunu. Zordur. Dadı hissədə. Uşaqlar, zarafasız deyirəm. Midyə xoşlanmıram, əgər demirəm, midyə yerlər pisli falan yox. Uşaqlar, öz fikrimdə bu, öz kimi qarışmayınlar. Mən midyə xoşlanmıram. Amma ki, bu midyə ilk səfər yediyim midyədən yaxşıdır. Amma yenə xoşlanmıram. Yəni, də siz onun üzərində neçə verirsiniz? 3-2 verirəm də bura. Heç yemərəm də, zarafasız deyirəm. Amma siz gəl burada, kokoreç evində yiyə bilərsiniz. Bəlkə midyə sevənləriniz var arada, gəlib yiyə bilərsiniz ailəlikə. Bu arada uşaqlar, ilkin kimi dostluğu olsa güvənməyin. Uşaq mənə çağırdı şırdana, kokorecə, çiköftə. Heç biri də xoşuma gəlmir də. Belə bir şey deyim də. Bəxmanın ağız dadı yoxdur. Mən bütün videolardan bu nəticəyə gəlmişəm. Uşaqlar, mən yiyərəm, dediyim kimi. Hər yeməkdə. Siz aftırkada belə, süfrədə olsun, özüm mənim götürüb yiyəcəm. Qəlyanaltı kimi uşaqlar, yəni yeməyə dəyər həqiqətən. Amma limon da yanında olsun, limondan daha peçatdır uşaqlar. Puanım isə, bax belə də, 10 üzərindən 7 verərəm. Amma limon varsa midyənin yanında, ki həmişə olur, ona görə 8-dir mənim puanım. Sevirəm siz uşaqlar, başqa nə yemək videoların gəlməyini istəyirsinizsə, yorumlara yaza bilərsiniz. Like atın, kanala aşağıda abunə olun. Və bu arada İzmir Kokorecin Instagram səhifəsi aşağıdan çıxdı, əlaqə saxlayıb siz də bura gələ bilərsiniz. Uşaqlar, bu arada siz üçün maraqlandım, çatdırılma da var. Volt ikisi ilə də çatdırılma eləyirlər. Ünvan isə gəlib burada yemək istəyirsinizsə, 28 mayın ikinci çıxışı Salat Nəsirova küçəsində yerləşir. Mütləq məncə gəlin bu yeməklərin dadına baxmadan ölməyin uşaqlar. Qiyməti 1 manatdır uşaqlar, gəlib dadına baxın məncə, mütləq gəlin, baxın. Gələndə bu arada ilkindən gəldim deyin. Like atmağı, kanala aşağıdan abunə olmağı. Unutmayın, bildiriş zilini də açınız, daha çox belə video izləyə bilərsiniz, əylənə bilərsiniz. Sağ olun, salamat qalın. Mən Mehman Ajdarov, bugünkü verilişimizin axırına gəldik. Video like atıb və xəbərlərimizdən məlumatlandırmaq üçün altda çıxan linkin Facebook, Instagram hesabını takib eləməyi unutmayın. Sürürdüyün maşın neticədir, sevirəm sizi.